reklamlar bitti və ə, mən qonaqlarımızı bir daha təqdim eləmək istəyirəm. Sizə Qafqaz Universitetinin İctimai Əlaqələr Şöbəsinin müdiri İslam Hüseynov və Qafqaz Universitetinin coğra müəllimi, coğraf elmləri namizədi İsa Qasımov. Bir daha xoş gəlmisiniz və ə, söhbətimiz yenidə davam edir. Ə, biz qalmışdıq deməli Qafqaz Universitetinin əhəmiyyətləri əl barədə və ə, burada baş verən təhsil sisteminin forması barəsindəki bu bölünürdü 3 hissəyə üçbucaq üç şəklindədir. Üç i̇ngilis şəkilində. dili ixtisas və kompüter texnologiyası və, və ki, İslam e, müəllim bu mövzuda məhsiyərin davam edəsin. Ümumiyyətlə e, biz ikinci dəfə yenə də bu ən şimal zonasında reytinqli televiziyada reytinqli universitet adından çıxış eləmək bizə böyük bir şərəftir. E, çox sağ olun ki, siz də bizə vaxt ayırmısınız. Bizim adətən nədən söhbət eləyəndə universitetimizin Böyle bir gözə bir adət hələ var ki, eee tələbəmiz bizim universitetin bir hissəsidir, bir ailəsinin bir üzvüdür. Biz valideynimizə bax valideynimizə deyirəm. Yəni tələbənin valideyni artıq bizim valideynimizdir. Bu üç bucaq dediyimiz tələbə, valideyn və universitet. Yəni biz bu gün burada Xaçmaz şəhərində dünən Xeyalənin atası Valeh bəyin Zaurun atası Nüaytin bəyinə bir ailə ziyarətini olmuşuq. Yəqin ki, onlar sizin tələbələrinizdir. Bəli, bunlar bizim universitetimizin tələbələridir. Mühəndislik fakültəsinin tələbəsi ilə pedaqoq fakültəsinin tələbəsinin bir ailə ziyarətində oldu valideynində. Ümumiyyətlə, dejesiz ki, yəni səbəb nədir? Niyə biz ziyarət edirik? Ümumiyyətlə biz tələbələrimizin uğurları ilə bölüşürük. Yəni valideyn sevindiyi qədər də bizim də içə qat sevincimiz olur çünki biz e, bizdə yetişən bir tələbə gələcəyi üçün heç bir endişə yoxdur. İsa müəllim dediyi kimi tələbə artıq bizdən məzun olduğu təqdirdə iş dünyasının axtardığı bütün kriteriyalar onda olur. Yəni bu sərbəst artıq karyerasını qurmuş olur. Niyə? Çünki ixtisasını bilir, müasir dövrün tələblərinə əsasında ingilis dilini bilir və kompüterdə artıq mükəmməl dərəcədə bilir. Mən i̇şte səhv deməmişəm sizə universitetdə artıq hansısa kursdan etibarən xariz dil də aparılır məşğələlər. Sizin mənbəyə buyurun. Ümumiyyətlə xariz dil məsələsi bizdə qeyd edirəm ki, ən önəmli amillərdən biri hesab olunur bizdə və ümumiyyətlə təhsil bizdə bakalavr təhsili 5 illik olaraq hesablanır. Amma necə? Bizə qəbul olan bütün tələbələr ixtisas nəsə olmayaraq birinci dərs sentyabr ayında dərsin başında səviyyə ingilis dilində səviyyə imtahanına dəvət olunur kim ki səviyyə imtahanı qazanır keçir o imtahandan həmin tələbə birbaşa ikinci kursa keçir və beləliklə o 5 illik 4 illik təhsir tədris e, almaq kimi bir imkanı, 4 ilə bakalavru qurtarma imkanı əldə edir. Amma ingiliscə səviyyə imtahanı qazana bilməyənlər, keçə bilməyənlər, onlar dəvət olunur 1 illik hazırlıq dediyimiz birinci kursda 5 illik tədris tədris sisteminin birinci hazırlıq kursunda ingiliscə öyrənirlər. 1-ci e, il. 1-ci il sülf ingiliscə öyrənilir. Yəni başqa fənlər də. Amma orada olunur. bu, bu amillər nəzərə alınır ki, deyək ki, ixtisası iqtisad yönümlü ingiliscə öyrənilir, ədəbiyyatı ədəbiyyat yönümlü, ixtisasına yönəllikdən burada əlbəttə ki, onlar nəzər alır. Amma bütün enerji sərf olunur ingilis dili öyrətməyə. İlin sonunda və ya semestrün sonunda əlbəttə zədədən səvi imtahanı tətbiq olunur. Səvi imtahanını keçib tələbələr ingiliscə bilir halında öz ixtisasına davam edirlər. Əlbəttə ki, növbəti proseslərdə də 5 ilə 4 ilə, 4 ilə də daha azatmaq olar. O da kredit təhsil sisteminin gətirdiyi imkanlardır. Üstdən və ya yandan dərs alma imkanları. Bu da məsələn başqa mövzudur. Buyurun. Mən üzr istəyirəm sadəcə olaraq biraz marağı yarandı. Buyur. Bəlkə də bizim söhbətimizə aidiyyət yoxdur. 1-ci kursda dil bilməyən tələbələr fərdi şəkildə, deyək ki, fərdi şəkildə bu, çünki qrupda bir neçə tələbə olur və o tələbələrin ola bilər ki, arasında bir neçəsi ingilis dilini mükəmməl bilməsin ə belə olan tədqirdə necə olur? Yəni fərdi şəkildən bu tərəflərin hazırlığı baş verir. Ümumiyyətlə biris necədir? Məqsəd o kursu keçitmək deyil, məqsəd öyrətməkdir. Məqsəd öyrətməkdir və burada dəyişək imkanlardan istifadə olunur. Bir kərə onların dil öyrəndikləri laboratoriyalar 5+2 dəyirdən ən müasir dil öyrətmə sistemləri tətbiq olunmuş, qurulmuş laboratoriyalar var və müəllimlər də yerli və xarici ingilis dilli, yəni heç Azərbaycan dili nə danışmayan müəllimlərimiz var. Yəni bu imkanlar ondan başqa əlavə məşğələlər, əlavə kurslar, yay məktəbi, bunlar hamısı bu imkanlar tələbələrə təqdim olunaraq və gündəlik çalışma, sadə semestrin sonunda imtahan söhbət deyil. Bizdə həftəlik ə, ara imtahanlar var, semestr arası imtahanlar var, semestr. Yəni imtahan da qorxulu şəkildə səslənməsə, məqsəd öyrətməkdirsə, biz əlbəttə ki, bütün imkanları tətbiq edib o insanlara ingilis tələbələrinə indi söylədirik tələbələr. və nəticədə praktiyada bunu görürük ki, ümumiyyətlə e, semestr birinci semestrin sonunda belə tələ səviyyə imtahanını qazanan tələbələr olur. E, sentyabrda səviyyə imtahanı qazanıb, dedi, onu əvvəzdən qeyd elədim, ikinci kursa keçənlər olur. Amma bütün kurs boyu ingilis dili öyrənənlər əlbəttə ki, biz hələ müşahidə eləməmişik ki, və ya çox azmışam. Mən xatırlamıram ki, Qafqaz Universitetinin birinci kurs ingilis dili öyrənə bilməyib kursda qala. Bəli. Yəni o Ya yəni, burdakı burda amil nəzərə alınır. İxtisası deyək ki, Azərbaycan bölümində oxuyacaqsa onun səviyyəsi nəzərə alınır. Amma biz maksimum çalışacağı tələbəyə o bir il ərzində daha nə qədər mükəmməl ingilis dili öyrədə bilərik. Aha, Və çox tələbələr çox. də ordakı imkanlardan istifadə edir. Əlbəttə ki, bu kollektiv olduğu üçün o təşviq daha sürətli olur. Təbii ki, e, yendən xatırlatmaq istəyirəm əgər e, müəllimlərimizə hər hansı bir sualla müraciət etmək istəyən region sakini olsa 536 76 telefon nömrəsini yaddan çıxarmasın. Digər rayonlardan nömrənin qarşısına 0170-lik kodu əlavə olunacaq. Həmçində zəng edə bilərsiniz, təbii ki, mövzumuza qatla bilərsiz. Elindən danışırıq, təhsildən danışırıq bu gün. Bir də mən ne? bilmək istərdim, ümumiyyətlə Qafqaz Universitetində tələbələri cəlb edən nədir? Cəlb edən, e, yəni bunu konkret olaraq sual belə qoyaq ki, Qafqaz Universiteti hansı e, təhsili tələbələrə, abituriyentlərə verir və bu fansı fakültələrdə formalaşır. İcazə verisəm biraz giriş nə edim. Ümumiyyətlə hal-hazırdakı bizim universitetimizin valideynləri və eyni zamanda gələcək valideynlərimizlə uşaqları universitetimizə amanətlə göndərilərsə, bilirsiniz, yəni belə bir şeydir ki, uşaq harda təhsil alacaq? Valideyn demək olar ki ən önəmli problemlərdən biridir. Yəni onu düşündürən bir məsələdir. Amma üzr istəyirəm, sözünüzü kəsiram İslam müəllim. Ümumiyyətlə siz bu üçbucaqı müəllim, tələbə və valideyn üçbucaqını çox təsirli qeyd edirsiniz. Yəni bu tələbələrə artıq 18 yaşı olan bir gənclərdir. Biraz məhdudiyyətlər vermək kimi qəbul olunmur. Artıq bu bir şəxsiyyət formalaşır gənclərdə. İndi biz e, belə bir şeyləri, yəni tələbə Yəni o, mənim dediyim kimi, bəli, məsələn tam bu məhsətdir, orta məktəbdir. Bu tam özü başı, şəxsi şəxsiyyətdir. Amma bilisiniz, e, tələbənin çıxdığı ailə, yetişdiyi ailədə aldığı tərbiyə, aldığı təhsil, çünki tə, elm təhsil bundan başlayır. Hı -hı. Və biz də valideynlə işbirliyi ilə bərabər tələbənin daha çox e, məsuliyyət mi deyim buna? Ən azı da tələbənin motivə edilməsi. Siz bilirsiniz ki, böyük alimlərdən bir dənəsi e, oxudu bir tədrisdə müvəqqəti qazana bilmir tələbələrlə bərabər və o müəllimdən ayrılır. Amma bir uzun bir yol gətirdikdən sonra bir görək ki, damcıllığın bir su daşlı bir oyuq açır. Və bu da geri dönür deyir ki, müəllim məni başda mən artıq o daş kimi elm qarşısında əriyəcəm. Bizə əsas vurğulanan burda nədir? Biz burada nə istəyirik? Valideyn çox qısa bir müddətdə tələbədən böyük bir nailiyyət gözləyir. Eyni zamanda tələbə də bir şey oxudu var, bir kitaptan. Qısa bir zamanda ildırım sürətində bir dəyişiklik gözləyir. Halbuki elm təhsil elə bir şeydir ki, o damla-damla böyük bir xəzinə çap. Yəni, təkamül yolu ilə baş verməlidir bu şey. Biz də valideyninlə biz ziyarətinlə, valideynlə söhbətlə bizə ki, bu bizim tələbəmizin daha gözəl nailiyyət əldə edilməsi üçün Nə edə bilər? Və eyni zamanda Valideynimizin də yani o deyəndə ki, universitet bəli, proqramları var, layihələri var. Respublikamızın əhəmiyyətli hadisələrində böyük rol alır. Hətta hər ay bizim e, Nazirlər Kabinetimizdən olsun, hökumət adamlarımız olsun, elmi adamlarımız olsun, bizim qonağımız olur. Və tələbələr də bunu hiss, hiss edirlər ki, artıq bunlar döyünən bir ürəkdə təhsil alarlar də islam mənim icazə verirsiniz mən davam edirəm. Demə burda, yəni hamımız tələbə olmuşuq da, hamı həyata keçmişisiniz. Dediniz ki, tələbə bir az da sərbəst olmaq istəyir. Tələbə şagird deyil. Bunu biz dərk edirik. Yəni burda əslində bir tələbə, valideyn, ə, müəllim üçbucaqında deməklə biz valideynə tələbənin ə, tələbədən qüsurlu hal gəlmə gətirmək üçün tələsmirik. Bizim bizim məqsədimiz valideyn tələbə o evladını bizə əmanət edibsə, biz ondan qüsur deyil uğurlu məsələləri gətirməlik. Onu özümüzə borc bilirik və valideynə də adətən onu gətiririk. Amma burada qaya, bu üçbucaqdakı, bu işbirliyindəki qaya, istəmirəm qeyd edirəm ki, 1 nömrəli qaya və tamamilə başqa qaya yoxdur. Qaya odur ki, tələbəni daha yaxşı şəkildə irəliyə hazırlamaq və burda valideynin fikir olaraq köməyindən istifadə etmək. Hər evlad, hər bir tələbə bir evdən gəlir, bir psixoloji şəraitə olan, bir mənəvi və ya digər hər hansı mühitdən gəlir. Bu mühiti öyrənərək onu tətbiq etmə, bu işbirliyi ancaq-anca ona xidmət eləyir. Başqa burda, yəni tələbəni hansısa sərbəstsin ədalama məsələsi deyil. Biz onu da nəzərdə heç vaq unutmuruq ki, tələbə şagird deyil. Əslində e, vaxtımız ümumiyyətlə çox az qal. Məsələn bu e, zamanda bir neçə məsələyə toxuna bilərik. Evet. Ümumiyyətlə fakültələrdən danışırıq və bu fakültələr haqqında e, tamaşaçılara məlumat verəriz və onların e, cəmləşdirdiyi ixtisaslar barəsində. Buyurun, heç olmasa Deməli ümumiyyətlə 4 fakültəmiz var. İqtisadiyyat və İdarə olunması, Mühəndislik fakültəsi, Hüquq fakültəsi və Pedaqoji fakültəsi. Dədim ki bu ayrı 4 ayrı fakültədə 25 ayrı ixtisasda kadr hazırlığı həyata keçirir. Bəzi ixtisaslarda həm ingilis dili bölməsi var, həm də Azərbaycan dili bölmələri var. Bunu da qeyd edeyim. Eee artıq müəyyən məqamlara toxunduq. Vaxtın azlığı çıxışımızı da əlbəttə ki, məhdudlaşdırmağa da bizə də vədə verir. Amma bir məsələni qeyd eləyim ki, yenilik olaraq, həm də fərqli bir cəhət kimi Qafqaz Universitetində ikili diplom siyasəti artıq müqaviləli şəkildə Təhsil Nazirliyinin də dəstəyi ilə bu həyata keçirilir. Bu nədir? E, Qafqaz Universitetinin tələbəsi, xüsusilə bu iqtisadiyyat fakültəsinin tələbələrinə hələ ki, tətbiq olunur. Digər fakultenin ixtisas sahəsində əlbəttə ki, işlər davam edir. Deməli nədir burada? İkili diplomladır. Qafqaz Universitetinə qəbul olmuş tələbə ilk 2 kursu bizdə oxuyur. Bu müddət ərzində ingiliscə biliklərini artırır, TOEFL imtahanını qazanır və onu bizim xəttimizdə biz göndəririk Troy Universitetinə, Abşin Alabama ştatındakı Troy Universitetinə. Abşin iç qurulan ən böyük universitetlərdən biridir. Orada da 2 il oxuyur və oranın diplomunu alır. Eyni zamanda həmin müddət ərzində bizdə də qeydiyyatda qalır və bizdən də diplom alır. Yani, yəni təmin, təmin. Yolda, bir yolda, 1 4 ildə iki ayrı diplom qazanmış olur. Biri Abş universitetinin, bizdə bizim universitetin diplomu qazanmış olur. Burada ən ixtisas üzrəndən də ola bilər, iki ayrı ixtisas üzrəndən də olar və onun texniki tərəfləri qalsın sonra, amma Burda başqa bir məqam da var ki, demək Abşdan gələn Troyon Universitetindən gələn tələbələr də bizdə oxuyur, oxuyur əlbəttə ki. Onları biz 50% ödənişdə, 50% güzəşt etdiyimiz üçün qarşı tərəfə də tələb qoymuşuq. Bizim xəttimizdən gələn tələbə 50% güzəştlə oxuyacaq ki, o da Abş vətəndaşı kimi orada ona ə, münasibət göstərilmiş olur və o 50% ödəməklə həm ödənişdən, deyək ki, onun məbləğ olaraq ona güzəşt edilmişdir. Digərdə onu bütün texniki tərəflərində əlbəttə ki, Qafqaz mürəssəsinin qayğısını görür. Bu da böyük bir nailiyyətdir. Yəngi hər halda bu göndərişin illik limiti var. Təhsil İndi var bilirsiniz, var. hələ ki bu limit təhsil, limit olaraq ortada bir rəqəm yoxdur. Nəyə görə? Bu müqavilə 2007-ci il aprel ayının 15-də Təhsil Nazirliyində. Yəni biz Amerikada müqaviləni imzalamışdıq, amma burdakı imzalama mərasimi Təhsil Nazirliyi evet. 15 aprel 2007 oldu. Bu iş tezə başladı. Cün hələ müraciətlər, e, belə deyim, əslində azda deyil, amma müraciət olundandan sonra o təvfiqiyyət tanına keçmə evet. var. Bəzi prosedurlar var ki, onları da hamı qazana bilmir. Aha. Ona görə hələ ki məhdudiyyət yoxdur. E, Yəni ola bilsin ki, bu irəlidə çoxalsa, əlbəttə ki, buna məhdət qoyacağı, ən qabiliyyətli və ingilis dili olaraq ixtisas olaraq ən üstə gələn tələbələr seçilib göndəriləcək ki, bunlar da geri gəldikdən sonra əlbəttə ki, Azərbaycan dövlətinə, millədinə xidmət göstərəcəklər. Bu da bizim ən istədiyimiz na məsələ, yəni, nailiyyətimiz ortaya çıxır. İstədiyimizə nail olmuş kimi e, məsələn nöqtəsini qoymaq yox, e, belə deyək, məsələn bir mərhələsində deyək ki, e, universitet olaraq məhsul ortaya qoyulur və o məhsul dövlətinə xidmət etmiş olur. Bir az əvvəl biz ə, təhsildə Baloniya sisteminə toxunduq. Hazırda Azərbaycan təhsil sistemində məhz bu sistemə keçməyə çalışır. Və sizin universitetdə artıq bu özünü daha qəbulu göstərir. Təhsil demirəmizsə, artıq Baloniya kreditləşmə bir ə, formadır. O barədə qısa bir məlumat gözləyirəm sizə. Buyurun. Deməli ümumiyyətlə Bologna sistemi bilirsiniz necədir? Mən ə, bu məsələni biraz açmaq məcburiyyətindəyəm yəni. nəyə görə? Dinləyəcəksiniz. Amma çox qısa, çox qısaq, edə qısaq, edə ümumiyyətlə bax, Avropa Birliyi var, düzdür? Vahid pullar, vahid sərhədlər və s. yəni sosial həyatı yaxşılaşdırmaq üçün vahidləşmə gedir. Bərabərləşmə gedir. Yəni bir bir istiqamətdə hərəkət etməyə gedir. Məsələn o tərəfini açmıram. Amma burada Avropa ölkələri, Avropa bir ölkələri bir problem qarşısında. Bəs bizim vahid diplomumuz yoxdur axı. Vahid pulumuz var. Sərhətdən məniyəsi keçə bilər. Amma vahid diplomumuz yoxdur. Almaniyada tədris deyək ki, biznes təhsil idarə olunması ixtisası üzrə diplom almış tələbə Fransa da hansısa başqa bir imtahandan keçdikdən sonra diplomu tanınacaq. Bologna prosesi bu vahid diplom, bütün dünyada tanınan diplom prosesinin prosesin özüdür. Yəni maşının özüdür. Amma onun sistemləri başqadır ki, kredit təhsil sistemi də kredit kredit təhsil sistemi də onun özəyidir. Və Qafqaz Universiteti də Dəncə Təhsil Nazirliyi ölkə olaraq Azərbaycan hökuməti balonlu prosesə qoşulan ölkədir. Hal-hazırda 50-dən çox səfərən ösə artıq dünyada inkişaf etmiş və inkişaf etməyən ölkələr qoşulur. Bütün inkişaf etmiş ölkələr qoşulun prosesə, o cümlədən Azərbaycan hökuməti də qoşulur prosesə və Qafqaz Universiteti bu prosesi, bu təhsil krediti təzisi ilə Azərbaycana ilk gətirən universitetdir. Və hal-hazırda Azərbaycanda 100% krediti təhsil sistemi ilə təhsilini quran universitetdir ki ona görə Qafqaz Universitetin təhsil nazir tərəfindən pilot universitet adı verilir və digər universitetlər bizlə işbirliyi saxlayaraq, əlbəttə ki, tək bizlə deyil, universitetdə xarici universitetlərlə əlaqə saxlayırlar, amma Yellov Universitetim Qafqazla əlaqə saxlayır və bu prosesin digər universitetlərdə də ə, inkişafına Naromonsu biz də dəstəklərimizi verir. Yəni bu geniş bir məsələdir əslində, amma bunu deyim ki, krediti təhsil sistemi tələbənin sistemidir. Ə. Yəni bu əslində biraz bizdə başqa cürsəsin bu tələbənin tərəfində duran və -hə. tələbənin yaxşı kadr kimi yetişdirilməsin tərəfində duran. Eyni zamanda pedaqoji kollektiv, professor-müəllim heyətinin elmi kəşflərinin patentləşdirilməsində yenə onların tərəfində duran, onlara dəstək verən, onlara meydan verən bir sistemdir. Çox gözəl -hə. bir sualdır. Son olaraq bir e -hə. sualım var, onu da zəhmət olmasa konkret olaraq cavablandırardınız. Ümumiyyətlə hazırda Azərbaycanın təhsil qanununu qəbul olma ərəfəsindədir və mənim üçün maraqlı Qafqaz Universiteti öz əylənlərini yaşayan və qabaqcıl bir universitet kimi bu qanunun müəyyən qəbul olmasında hansı konkret təkliflərən çıxış eliyibmi? Yəni icazə versiniz. Buyurun. Hal-hazırda bizim universitetimizin rektoru Türkiyədədir. Professor doktor Əhməd Sanıç müəllim. Yəni bizim universitetimizdə işləyən professorlardan arasında Əjdər Ağayev. Bilirsiniz? tanınmış pedaqoq. Eyni zamanda təhsil qanununda onun qeydləri də nəzərə alınan bir insan bizdə təsir edir. Əjdər müəllimin də e, biz daimi iclaslarda olsun, onun birliklərində paylaşmaqda olsun. Əjdər müəllimin e, vurğuladığı kimdir? Təhsil qanununu da çoxulluqla qeyd olunan məsələlər ancaq tələbəyə yönəlik bu Bologna sistemi dediyiniz kimi ancaq onun uğruna yönəlikdir. Biz də ümidvarıq ki, Qafqaz Universitetinin bu Hı -hı. demək olar ki, təhsildəki brendi, bu təhsil qalınlığı da daha, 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 daha da yüksəklərə gedəcəkdir. Və biz də bir daha Rəis icazə versənlə reytinqli kanaldan bizim sevimli məzunlarımıza, hal-hazırda bizdə oxuyan tələbələrimizə və valideynlərimizə onların etdiyi etibara görə biz onlara çox borclu duyuruq. Ədə bu istiqamət davam edəcək. Mən güman edirəm ki, bizim söhbətimizdən sonra ümumiyyətlə şimal regionu da ümumiyyətlə təhsillə çox bağlı bir regiondur. Abituriyentlərin təhsil almağa çalışan gənclərin məs Qafqaz Universitetinə müəyyən marağı artacaq. Bəli, mən qonaqlarımızla sağolaşıram və bir də qeyd elə, edirəm ki, qonaqlarımız Qafqaz Universitetinin İctimai Əlaqələr şöbəsinin müdürü İslam Hüseynov və həmin universitet müəllimi, e, coğrafiya elmləri namizədi İsmail Qasımov idi. Belə e, verilişimizlə davam edir. Hal-hazırda hal Nuş olsun rubrikası efirə gələcək. E, bütün səhər yeməyi yeyən e, insanları Nuş olsun deyirəm.